Dünyada qeyri-adi xəstəlik soyuğa qarşı allergiya daha tez-tez yayılmağa başlayıb. Oxu24.com RİA Novosti istinadla xəbər verir ki, bunu Moskva 52 saylı şəhər klinik xəstəxanasının şəhər allergologiya və immunologiya mərkəzinin mütəxəssisi Natalya Maltseva deyib. O, belə halların sayının kəskin artmasından danışıb. Onun sözlərinə görə, hətta Afrikada insanlar soyuq ürtikirdən dəridə müxtəlif ölçülü blisterlər şəklində səpkilərdən əziyyət çəkirlər. Soyuğa qarşı allergiya vəziyyətində bir insanın bədəni aşağı temperatura və ya soyuq əşyaya belə reaksiya verir. Bu, yalnız qışda deyil, yayda da baş verə bilər. Allergiyanın daha nadir təzahürləri dermatit və ya axan burundur. Son vaxtlar uşaqlar arasında özünü qızdırma, halsızlıq, boğaz ağrısı, ürək bulanma simptomları ilə göstərən xəstəlik yayılıb. Belə ki, bir çox bağçalarda bu xəstəlik səbəbindən davamiyyət aşağı düşüb. Bəs bu nə xəstəliyidir? Lent az-az yaşlılar arasında yayılan xəstəliklə bağlı araşdırma aparıb. Amma koronavirus olmadığı mütləqdir, çünki testlər negativ çıxır. Bu xəstəliklə bağlı dəqiqləşdirilmiş analiz yoxdur. Ola bilər ki, mövsümü qrip olsun. Bütün hallarda xəstəlik qısa müddət davam edir, amma pnevmoniya ilə ağırlaşma halları da kifayət qədər çoxdur. Yüksək dərəcədə yoluxucudur. Ailədə bir nəfər xəstələnirsə, hamı tutur.